Mən sağlam qidalanmağın yollarını bilirəm. Xəstələnsəm də ancaq təbii sulara əl atıram. Bu cür fikirləşənlərlə yanaşı xəstəliyə düçar olan kimi həkim məsləhətinə yox, təsadüfə adamlara və ya aptek əczaçılarına dərdini deyənlər də kifayət qədərdir. Onlar da bir çox hallarda qeyri-dəqiq xəstəliyin dərinliyinə varmadan immunitet qaldıran dərmanlardan istifadə etməyə məsləhət görürlər. Mütəxəssislər isə fikrincə bu cür sağalma üsulu orqanizmə ciddi təhlükədir. Dərmanlar yalnız həkim məsləhəti ilə qəbul edilməlidir. Demək olar ki, yəni həkim yarısı kimiyəm özüm də, yəni məlumatlıyam. Bu səbəbdən dolayı həkimə müraciət etməkdə heç bir zərurət yaranmır və özüm artıq deyək ki, həm ənənəvi metodlarla, yəni zoğal sayından başlayaraq deyək ki, həm də ki, dərman preparatlarından lazımi qaydada hansını nə vaxt necə istifadə etmə qaydalarını bilirəm. Bəzi vətəndaşlar xəstələnən kimi sağalmaqdan ötürü üz tutur dədə-baba qaydalarına. Bununla yanaşı, təsadüf adamların və yaxud aptekdə çalışan əczaçıların tövsiyələri əsasında heç bir həkim məsləhəti olmadan özünü müalicə edənlər də az deyil. Hələ ki, şükürlər yoluxmamışıq, amma yəni yoluxanda məlumat toplayırıq da, yəni dərmanlar haqqında məlumatımız yoxdur amma hazırda. Qrip əsasən o paraşoklar olur, bir də immuniteti qaldıran əsasən vitaminlərdən istifadə edirik, yəni qripi aşırdaq. Həkimlər isə dərman vasitələrindən özbaşına istifadənin yol verilməz olduğunu deyir. Onların fikrincə, bu kimallar adi qrip infeksiyasına yoluxmuş xəstələrin də səhhətini ağırlaşdıra bilər. Xüsusilə də koronavirus infeksiyasına yoluxan insanların antibiotiklər qəbul etməsi ciddi narahatlıq yaradır. Koronavirus dönəmində bu məsələ bir qədər də aktuallaşmışdır. Çünki insanların çoxu lazım oldu, olmadı. Yəni həkim göstərişi olmadan bu antibiotiklərə müraciət edirlər, yəni aptekdən bunu əldə edirlər, hətta reseptsiz əldə edirlər. Birinci növbədə antibiotiklər immun sistemi müəyyən qədər çökdürən preparatlardır. İkinci tərəfdə antibiotiklər hər hansı bir təsir etdiyi yerdə mikroflorasını tələf edir, yəni ona həssas olan mikrobları qırır. Bu mikrobların bəziləri normal mikroflorasının tərkib hissəsidir. Yəni onlar müəyyən immunitetin formalaşmasında, yerli immunitetin formalaşmasında iştirak edirlər. Mütəxəssislər hesab edir ki, antibiotik koronavirusa təsir etmir. Orqanizmin immun sistemini isə zəiflədə bilər. Ona görə də koronavirusa yoluxanlar xəstəliyi ağır keçirmirlərsə, heç bir halda antibiotiklərdən istifadə etməməlidirlər. Bu cür dərmanlar yalnız həkim nəzarəti altında istifadə olunmalıdır. Ceyhun Səbahəddinoğlu, İlqar Abdullayev, İTV Xəbər.